Xalq artisti Samir Cəfərov müğənni Damla ilə bağlı söz söhbətlərə cavab verib. Bir az axşam aza istinadən bildirir ki, səhər-səhər verilişinin qonağı olan müğənni Damlaya görə Gəncə Dövlət Filarmoniyasındakı vəzifəsindən çıxmısız sualına belə cavab verib. Elə bir şey olmayıb. Damla Filarmoniyada konsert verəndə mən başqa ölkədə idim. Samir Cəfərov Damlanın Gəncə konserti ilə bağlı sirri açıb. Filarmoniyada klassik konsertlər də operada var. Niyə filarmoniya deyəndə ancaq klassika düşünürlər? Niyə digər oxuyanların da konserti olmasın? İnsanlar var idi, sponsorluq edib Damlanı gətirmək istədilər. Dedim, kirayə pulunu, digər xərcləri və Damlanın qonağını ödəyin, konsert verin. 850 biletdən 150 bilet satıldı. Gətirib zalı doldurdular. Bilirdim ki, onlar bilet satışı ilə zalı doldura bilməyəcəklər. Nuri şənləndirici Elnarə Abdullayevanı apardım. Bilirdim ki, bilet satılacaq. Satıldı da. Amma Damla satılmayacaqdı. Çünki Gəncə cəmaatı başqa zövqdədir. Ondan sonra bəzi müğənnilər gəldi, dedim sizin konsert olmayacaq. Siz Instagram məşhurluğu qazanmış adamlarsınız. Orada oturanlar isə boş bekardırlar.